Bir adam ben görmedim. Yoktu. Olmuyor. Olmuyor da. Ay Samir, eğer Zeynep Hanım, Zeynep Hanım kimi dünya şöhretli bir sənətkar bu verilişi izliyse, bu senin uğrunda kardeş. Bir tane de Samir'in şerefine. Teşekkür ederim. Aziz, çok beğenip seni. Hanım seni çok beğenip, deyir, çok istedadlı da. Sağ olsun, Allah canı sağlığı versin. Artık senin sənəti ve gör kim kıymet verir. Sağ olsun. Azerbaycanımızın canlı efsanesi. Ve aziz tamaşaçılarımız, demeli bizim bugün Bakı Mətbuat Mərkəzində Azərbaycan televiziyalarında fəaliyyət göstərən bizim aparıcılarımız, jurnalistlərimiz, ümumiyyətlə Azərbaycan mediasında xidmət göstərən gənclərimizə, o cümlədən bir sıra musiqiçilərimizə xüsusi belə deyək də diplomlar, xüsusi nominasiyalar üzrə xüsusi diplomlar verildi və bizim nəğməli dünyamızda Qafqaz Media İctimai Birliyinin və İnformasiya Agentliyinin keçirdiyi sorğuya əsasən 2 fevral Gənclər Günü münasibəti ilə Samir Bayramlı Dünya TV-nin nəğməli dünya verilişinin aparıcısı parlaq nümunəvi gənc diplomu ilə təltif olunur. Təbrik edirik, təbrik edirik. Bu nəğməli dünyamızın belə deyək də, bu tək mənim yox, bütün hər birimizin əməyidir, zəhmətidir və Dünya Televiziyasından bir sıra əməkdaşlarımız, Xəbərlər Departamentindən Gülü Əliquliyeva, o cümlədən bizim efir direktorumuz Elnari xanım Eminova və başqaları bizim televiziyamızdan belə deyək də, bu diplomlarla təltif olunublar və bizim musiqiçi dostumuz Fərhad Əhlimanoğlu da, o da bizlə bərabər həmin diploma layiq görüldü. Fərhada da bir alqışlayağım. O da saz ifadçısı sağ əli əziz sənin başına. Fərhadı da salamlıyorum. Onlar da hal-hazırda bizi izləyirlər. Deməli İlham Xan Hüseynoğlu, sonra Nemət Mirzəyev, o cümlədən mənim həmkarım, dostum, qardaşım Mikail üçün də bir alqış istəyəcəm. Mikail Güləddin oğlu, Allah onu da balasın, saxlasın. Mənzurə xanım, duru. Dur görək nə inirsən. Dur görək nə inirsən. Bax bu diplomlardan sonra el oxu hamımızın sinəsinə sarı yağ kimi yayılsın. Yanar sevgilim.
var mı mən tək dərd çəkən? Dərdi belən mərd çəkən. Aramıza sət çəkən dənizdən çaydan küstüm. Mən səndən küsmədim ki. Mənəm gözləri dolan, gül tək saralan, solan, eşqimə şahid olan ulduzdan, aydan küstüm. Mən səndən küsmədim ki. Gümanı baxda olan, sevgisi saxta olan, istisi şaxta olan, bahardan, yaydan küstüm. Mən səndən küsmədim ki. Mənəm o qəmli oğlan, könül evi dağılan, hər yoxuşu dağ olan, sitəmdən, vaydan küstüm. Mən səndən küsmədim ki. Xəyalı ilə naz edən, qışı gələn, yaz gedən, sevincini az edən, ölçüdən, saydan küstüm. Mən səndən küsmədim ki. Bir bülbüləm ötməyən, gül əkmişəm, bitməyən, səni mənim etməyən ay mənzirə, qismətdən, paydan küstüm. Mən səndən küsmədim ki. Mən səndən küsmədim ki.
Mənzura xanım Musayeva. Oy, Mənzura, gör sənin zəngindən sonra, belə mahnından sonra kim zəng eləyir? At denə mikrofona. O birisi mikrofona. Mikail, Mikail, salamlayırıq. Aha. Alqışlar gəlsin Mikail üçün. Alqışlar gəlsin. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mikail Güləddin oğlu, mənim həmkarım. Mikail, bu alqışlar sənin də, qardaş. Təşəkkürlər, məhəl dəyiləşən bütün tamaşaçılara, alqışlayanlara dərin təşəkkürümü bildirirəm. Və hazırda Nemət Mirzəyev, İlham Xan Hüseynoğlu, Fərhad Tufanla bərabər sizin, belə deyək də, tufan qoparmağınıza baxıram. Sabir, mən özə, bax, orada eləşən musiqiçiləri və mənim dəyəri dostum Nofən Süleymanovu salamlayıram. O dəyəri musiqiçiləri salamlayıram. Qonaqlarınızı salamlayıram, Mənzura xanım. Digər dəyəri dostlarımızı salamlayıram, eşq olsun deyirəm, tüm tamaşaçıları salamlayıram eyni zamanda. Və təbii ki, bayaq bir səsləndirdim, bugün gənclər günüdür, bütün gəncləri təbrik edirəm. Amma bizim gənc olmağımızdan keçir, yoxsa 38 yaş gənc sayılar da. Sayılır, bəli. Və təbii ki, bütün gəncləri təbrik edirəm. Eyni zamanda Samir, səni təbrik edirəm və oradan da vurguladın ki, Fərhad Tufan. Fərhad da mükafata layiq görülür, saz ifasınız. Və həqiqətən mənim sağ qolum olan, sağ ərim olan Fərhadı təbrik edirəm. Eyni zamanda bütün küstə qarşısında var olun, sağ olun. Samir, sən də ki, mən öncədən təbrik edəmişim, elə yetir vasitəsilə də təbrik edirəm. Allah səni əzirimizdən heç zaman əsqi eləməsin. Sənin kimi aparıcılar bax, məhz bizim televiziyamıza lazımdır. Samir Bayramlı, Dünya TV-nin nəğməli dünya. Kameraman qardaşımız göstərirdi, mən oradan oxudum. Eyni zamanda mən bütün dünya evin işçilərini salamlayıram. Hamısı mənə əzizdir, Əminə Xatun da əzizdir, digər dəyəri dostlarımız da əzizdir ki, mən bilirəm, onlar da müşafada layiq görülür. Bəli, bəli, bəli. Başda da Elnara xanımı təbrik edirəm, yəni adlarını deyə bilmədiyim bir çox heyəti. Təbii ki, başda heyətimiz dəyərli, belə deyək də, o bütün heyətin başında dayanan Ramiz müəllimi salamlayıram. Ramiz müəllim üçün bir alqışlar gəlsin. Azərbaycan Respublikasının əməkdar jurnalisti. Bəli, onun üçün Ramiz müəllimdə bu yaxınlarda bu zəxrədə layiq görülür. Var olun, salamlayıram, eşq olsun deyirəm. Təşəkkür edirəm, Mikail. Təşəkkürümü bildirəm ki, Samir, sən mənim sağ qolum olan Fərhad Tufanı belə işıqlandırırsan, həqiqətən Fərhad səhnəyə çıxanda, Fərhadın səhnəyə çıxmağı dənizin əvvəlki, belə deyək, sakitliyini xatırlar. O ki, çalğıya başlayanda tufan qopur. Aha, Fərhad səhnəyə çıxanda tufan qopur. Biz də uğurlarınıza sevinirik. Mikail, təşəkkür edirəm. Çox təşəkkür edirəm, bəli, bu da bizim həmkarımız Mikail Güləddin oğlu. Və Sona xanımın, bizim gözəl anamızın, Mənzura xanım, o mənim üçün hər dəfə gələndə, bax, belə şirin şeylər gətirir. İndi bilməm, bunu mənə gətirib, gedib axşam çay içərik, özüm bilsən də harada. Bir yerdə içərik, deyəcəm sənə, çayımız dəmləniv artıq. Bugün bu gözəl anamızı qoyurdan bir maç eləyim. Elə bir ürəyvə damı be, ürəyvə damıb ki, biz bu günləri gəsən bir maç eləyib, burdan da təbrik eləyirik səni. Sağ ol. Hamınızı salamlayıram. Çox sağ ol. Həmçinin mənə balalarımı salamlayıram ki, sabah mənə üçün stol açacaqlar, qəşəyin mənə ad günü keçirdəcəklər. Stol neymişsən, burada səni milyonlarla insanlar izləyir. Stol neymişsən, rəhmətliyin qıza. Sonra bir gün gənclər günüdür, onları da təbrikləyirəm. Həm də mükafat verməklə sizi də təbrikləyirəm. Çox sağ olun. Bütün uzaqda olan əskərlərimizə günü o günü olsun. Bütün Qarabağımız azad olsun. O mükafatlardan gündə 100 dən alaq. Amin deyək. Təmalı xanım da bu yaxınlarda Güney Azərbaycanımızdan gəlib, mənə deyir ki, Samir, o qədər sizə salamlar göndəriblər, o qədər sizdən danışırlar. Deyir, az qala hamı gəlsin, əyləşsin burada, verilişi izləsən. Qurban olaram sənə, Samir. Birinci aldın o mükafat münasibəti ilə səni ürəkdən təbrik edirəm. Səmimi qəlbdən təbrik edirəm. Ondan da ürəyim istəyir ki, ondan da yuxarı mükafatlar alasın. Təşəkkür edirəm. Bütün kameramanları hamınızı təbrik edirəm. Sənə qurban olum. Bilirsən ki, mən Ərdəbilə getmişdim. Ham orada səni istəyir, sənin verilişinə baxır, nəğməli dünyaya. Ham məhbubun ailəsinə.
Behdatın ailəsinə, Hafiz balamın ailəsinə, Səyyadımın ailəsinə, Leyla xanımın ailəsinə, Cəssadın ailəsinə ürək dolu salamlar göndərirəm. Təşəkkür edirəm. Azərbaycandan, Qadanalar. Çox sağ ol. Çox sağ ol. Kəmalə xanım, siz də xoş gəlmişsiniz. Bugün yəqin Əziz buradadır deyə bir ansamblda çalışırsınız. Bu yaxınlarda bizim tam səmimi də qonaq olmuşduz. Burada da görməyimə çox sevindim. Çox sağ olun, mən də sizi görməyimə sevindim. Və bütün sənətçi dostlarımı salamlıram və buradakıları çox sağ olun. Ekran qarşısında eləşən tamaşaçılarımı da salamlıram. Təşəkkür. Çox sağ olun, var olun. Çox sağ olun. Naxçıvanda nə var, nə yox? Mən qırmızı yalaqdayım. Salamlar əkim. Naxçıvan qozundan yer təhliyyə, bizə gətirməz. Birinci, sənin diplomumu mən tavrış edirəm. Çox sağ ol. İlərdən sənə gözəl bu yeni ildə yeni nailiyyətlər, bizim bu musiqiçiləri, Mənzurə xanım başda olmaqla, hamınızı tavrış edirəm. Çox sağ olun. Naxçıvan Muxtar Respublikasında mənim bir dostum var, iş adamı. O sizi göy-gölə dəvət edir, hər şeydə çəkir ki, orada gedib istirahat edir. Onda belə deyək, Mənzurə xanım, gedək deyir, xərci filan kəsir. Babalı sərvarım bu oyununa. Babalı sərvarım, xərci sərvarım bu oyununa. Orda Batayon və Tidik kəndində mənim dostlarım var, xaric deyirəm. Onlara da salam deyirəm. Xəqanı Cəfərova salam deyirəm. Oruç müəllimə bələdiyyənin sədri salam deyirəm. Biz də salam. Sonra qardaşım Fikirəta, Bacanağın hamısı da Cəbrailə, bütün dostlara, zada hamısına salam deyirəm. Samir nə vaxt gedirik, Samir nə vaxt gedirik. Öpürəm onları, onları. Gör gölə nə vaxt gedirik. Köy gəl Allah qoysa, yaydın da orada bir metro qar. Aha. Və operatorlarımız görsətsinlər, o gözəl, orada gül kimi bax, bir rəhli paltarda xanım əyləşir, bir Nərman. Bax, o xanımın da adı gündə, adınız nə idi sizin? Sevinç xanımın da doğum günüdür bu günləri. Maşallah. Onu da təbrik edirik. 100 yaşasın deyib, deyirik ki, əziz, sazı sıxsın evə qardaş. Yəqin Zeynəb xanım hal-hazırda yenə bizi izləyir. İndi istəyirəm ki, elə Zeynəb xanım, madam ki, o dahi sənətkarımız, o böyük sənətkarımız bizə dəyər qiymət verdi. O SMS-i bizə bir dünyanı bağışladı. Və biz də yenidən sənə burada vaxt ayıraq ki, belə deyək də, ifalarınla elə hər kəsin könlünü oxşayasan. Buyur, qardaş.
Teşekkürler ay Aziz. Çok sağ ol Aziz. Habil oğlu. Valla Zeynep Hanım ile düz kıymetini verir senin kardeş. Sağ ol Samir. Geç de olsa ben efir karşısında bizi izleyen tamaşaçıları, burada eğleşen tamaşaçıları ve sen artık ifalarını... Zeynep Hanım Azerbaycan'da olmuyor mahnı olmayıp da yani okumadığı. Bu kalmaz bile kalmaz dünyada ifa edelim. Onun da ifasında olup şey ve bizi dinleyir. Baksın teşekkür olarak. Ederim Aziz sana. Çok sağ ol. Ve deməli Moskvadan Qasım müəllim Nofəl bizi bizden əlaqə saxlayıb, əməkdaşlarımızı arayıb, axtarıb. belə deyək də və mənə yazıb ki, Samir efirə bir gözəl apava gətirmisiniz. Mənim adıma Nofələ təşəkkürümü bildi. Mən də aha. Nofilə təşəkkürlərimi bildim və mən də istəyirəm ki, Qasım müəllimin timsalında bütün Azərbaycanımıza sən də buradan bir salamlarını yetirəsən. Bəli, bütün tamaşaçıların axşamları xeyir olsun və gənclərin bayramını təbrik edirəm bugünkü münasibəti ilə və Azərbaycanımızın layiqli övladı Qasım müəllimi mən salamlayıram. Gözəl insan. Çox sağ olsun bizə baxır və tamaşaçılar salamlayıram. Qonaqlar xoş gəlib. Bu qədər. Teşekkür ederim Nofel. İzleyenler çok sonra bize İsrail'den Elmira Hanım bizim. Aha, Elmira Hanım İsrail'den bizi izleyir. Sonra bugün belediyede Elmira Hanım'dan yanaşı. Elmira Hanım'dan yanaşı bizi Şemkir'den bir güzel Latife anamız var. Latife anamız var, o da salamlayır. Menden xayiş edib ki, Latife Hanım Şemkir şehrində yaşayır. Ve... Latife Hanım yazır ki, evlatlarım da Rusya'dan, Taliyati şehrindən, deyəsən Saratov'dan her birine salamlar gönderir. O cümleden xanəndə Abgül Mirzəliyev mənə SMS yazıb ki, Mənzurə Hanım sən nəyə mən çox istəyir? Ama ben de buradan deyim ki, Abgül Mənzurə Hanım məndən çox səni de çox istəyir. Abgül'ü de çox istəyirəm. Abgül'e de buradan salamlarımızı. Abgül için de bir alqışlar olsun. Samir, bizi Saatlı'dan Ayəddin müəllim izləyir. Bəli. Bir de Ayəddin müəllim heç də. Saatlı'dan Mustabəyli kəndində bir mən çox istəyən bir anamız var, Maral xala. Onu da salamlayıram və Əfqan qardaşımı salamlayıram, Rusiyadan bizi izləyir. Bəli. Və Şahin ağa evdən nə gələcək? Mənim o çox istədiyim ifa. Sən Şamsan əgər. Olsun mu? Yox, ardında başqa şey də olacaq. Oxuyarım inşallah, amma bir təbriklər var onu deyir. Əlbəttə, buyurun Şahin bəy. Samir mənim bilirsiniz ki, bütün dünyada bizi izləyirlər. Dünya TV kanalı bütün dünyada izlənilir. O cümlədən Rusiyada olanda mən bu verilişə Samirin verilişi deyirlər. Verilişin adını demirlər. Doğrudan. Samirin verilişi deyirlər. Təbriklər var. Baxın, Ayşə, nəhzəri dünya demirlər. Bir alqışlar gəlsin Samirin şərəfinə, xarş edəm sizə. Tam səmimini deyiblər. Yox, Samir bütün verilişi. Nəhzəri dünyanı deyirlər, yoxsa tam səmimini deyirlər. Hansı veriliş gəlirsən, tam səmimini isə bu veriliş deyirlər ki, Samirin verilişi. Bəlkə verilişinizin adını dəyişək qoyaq belə, Samirin verilişi, necədir? Əladır, görsən yeni bir ideya yarandı. Bir dəki Samir müəllim, mənim bir dostum var, ittifaq qardaşımız Masallıdan. O da bu dəqiqə sizdir. Onu salamlayırıq. Ruhid qardaşım var, salamlayıram onu. Allah hamısına ruhisini versin. Vüqar Elvar xala olanlarım var, onlar da mən salamlayıram. Allah hamısını canı sağ eləsin. Samir müəllim, o eşidək Şam. Sən Şamsan əgər. Sən Şamsan əgər. Gəlsin. Sən şam sənə gəl, pərvanən olur, aşiq sənə gəl, divanən olur. Sən şam sənə gəl, pərvanən olur, aşiq sənə gəl, divanən olur. Gər ya sənə yər, boyuncin olur, süzülüm qəlbinə, sevincin olur. Sərman ol sənə yər, kərmanın olur, dolanın başına. Şam sənə gəl, pərvanəm olur, aşiq sənə gəl, divanəm olur. Sən şam sənə gəl, pərvanəm olur, aşiq
yat sənə yer, oxuya yolunu, gəl lan canını, arxa yolunu. Sən yat sənə yer, oxuya yolunu, gəl lan canımı, arxa yolunu. Sən şan sənə gər, tərvanən onu, aşık sənə gər, divanən onu. Sən şan sənə gər. Samir. He. Ne kadar okudunsa ben de nefese getirdim valla. Samir koy geyd edeyim ki bu mahnı. Aha. Xan Hüseyin Bilasuvarlı var. İlham Gənni, İlham'ın atası. İndi bize onun... bakan İlham. Bəli. Bəli. Həm, onun mahnısıdır. Geyd etməsə günah olar. Günah olar, bəli. Günah olar. Bəli bir canlı oxuyur. Bəli buyur, əlbəttə. Canlı canlı. Alın yazısıyla barışa bilmiş. Alın yazısıyla barışa bilmir, tükənib taqəti dağ aşa bilmir. Dərdini, qəmini danışa bilmir, mənim bu şəklimə yazığım gəlir. Axan göz yaşımın nəmi üzümdə, həsrətin ən ağır dəmi üzümdə, dünyanın kədəri, qəmi üzümdə, mənim bu şəklimə yazığım gəlir. Tərk edib dayanət dözüm bu şəkli, yandırar alovum közüm bu şəkli, görmək istəməyir gözüm bu şəkli, mənim bu şəklimə yazığım gəlir. Sanki baxışlarım dara səkilib, bəxtim tə, üzüm də qara səkilib, o qızın toyundan sonra səkilib, mənim bu şəklimə yazığım gəlir, mənim bu şəklimə yazığım gəlir. Məşruqa gəl ki, aşıqa naz itab edər. Məşruqa gəl ki, aşıqa naz itab edər. Aşıq şikayət eyləməz, hər cöhrə tab edər. Mən aşıqam dedim, dedilər yəsir. Mən aşıqam dedim, dedilər yəsir. Böylə bir dərdə düşmüşəm ki, əlacım şərab. Ya aldı canım, ya da kar ediyorsun həsrət ateşin, yoksa məni kəbab edin. Gənzələm musiqiyan, kim ki həvəskarı deyil. Həvəskar deyil, bütün ömrün vaxtı qaləmdə yobidar deyil. Nə bilir can, güdəfi qanqar, nə iləsin. Nə bilir can, güdəfi qanqar, nə iləsin, nə məkar. Mən
Həsrətin qəlbimə sancılan oxdur. Nə gündüz dincəldim, nə gecə yatdım. Səni sevənə də günahım yoxdur. Mən səni sevəndə günaha batdım. Mən səni sevəndə günaha batdım. Eşk olsun, alkışlar yazın, güzel. Nopal'in ansamblını eşk olsun. Bizim əcdadımızındır bu gözəl musiqimiz. Bunları bilməyən əlbəttə xəbərdar deyil. Söyləyin hazıya siz böylə adətlərimiz. Qoymayın məclisə kim əsli sənətkar deyil. Astaradan feyfa limon balları sesi çok şirin. Ehsan Şahin. Eşk olsun sana. Samir sen o gün bir şehir değil mi sen? Adı necaydı? Ben seni. Ay Mevzura Hanım ne oldu? Yo çok şey güzel şehirdi. O şehri sen. Bugünü gözlemişim. Ay sağ ol. İki şehir demiştim tamaşaçılarımıza söz vermiştim. Birini istedim indi diyem. Onsuz da o birisini her gün seslendiririm. Pervane Hanım Zengezurlu var. Bizim güzel şairimiz. Bir şairlikten alabı. Ömrüm həqiqətən mənlə anam da onu çok istedim. Danışma, yani tez-tez əlaqə saxlamasam da. Ama o hanıma çok büyük hürmetim var. Onu bir alqışlayaq. Tanıyırsınız da Aşıq Pəri Məclisinin aparıcısı. Pervane Hanım Zengezurlu uzun illerde Aşıq Pəri Məclisinə, Aşıq Pəri Məclisi Azərbaycan Dövlət Televiziyasından ta bax buralara qədər gəldi çıxdı və Dünya Televiziyası o komandaya da qucaq açdı. Çox peşəkarcasına Pervane Hanım o pəri qızlarından ibarət məclisi davam elətdirir. Pervane Hanım'ın şehrini söyləyək, Elvin də buyuracaq, kömək eləyəcək. Eşlək. Sən dünyaya gələndən arzularla yaşayıb bu günü gözləmişəm. Ay gözümün işığı, arxam, ayağım oğul. Səni hifz etsin deyə əl açaraq göylərə Tanrı dərgahında mən dualar eləmişəm. Bu günü gözləmişəm. Sandım dayağım gəlib. Olsam çətində, darda, səndən qiymətli yoxdur, nə dövlətdə, nə varda. Boyatdıqca səninlə, boyatda arzular da,
sanki sen doğulan gün ben dünyaya gelmişim. Bugünü gözlemişim. Kalbim ferahla dolup sen mektebe gidende özümü en bəxtəvər sanmışam, inan ki, mən o dəmdə. Ad günündə dostlarım səni təbrik edəndə, hələ ən böyük arzum qarşıdadır demişəm, bugünü gözləmişəm. Əgər itirməsən sən ata-ana zəhmətin, el obanın yanında olacaqdır hörmətin. Başa vurup dönəndə sən əskərlik xidmətin, ürəyim dağa dönüb, səni də dağ bilmişəm, bugünü gözləmişəm. Səni təbrik eləyir, dostlar verib səs-səsə, arzumdur övlad toyu qismət olsun hər kəsə. Görəndə qonşuda toy, düşüb min bir həvəsə, elçi gedib, kız alıp toy etmək istəmişəm, bugünü gözləmişəm. Ömürdə hükmü vardır, hər günün, hər ayında. Arzu tükənən deyil, bil ki ömür boyunda. Bir arzum da var, sənin övladının toyunda. Kaş yenidən deyim mən, bugünü gözləmişəm. Bugünü gözləmişəm, bugünü gözləmişəm. Təşəkkürlər, çox təşəkkür edirəm bu alqışlarınız üçün. Çox sağ olun, ay, sağ olun. Elvin, sənə təşəkkür edirəm. Samir, üzr istəyirəm, ay Samir, bu vağzalının səsi gəldi. Bir həftə bundan əvvəl mənim bir tələbə yoldaşımın qız balasının, Elçin qardaşımın, Şəbinin balasının toyu oldu. Allah onu da xoşbəxt eləsin. Bəli. Allah elə o Fərvanə xanımı da mən çox istəyirəm. Fərvanə xanım mənim dostluğumda da var, tanışlığımız da var. Onu çox gözəl bir şeyin səsi. Allah bütün hər kəsin balasına toy qismət eləsin. Amin yarabbi, amin. Hamı amin deyək. Bəli, hamı bu günü gözləyir, həqiqətən də. Elə o analarımız üçün, o gözəl analarımız üçün Mənzurə xanım bir ana laylası oxusun, onların da ürəyinə sarı yağ kimi yaysın. Buyur, ay Mənzurə.